Hello children, salam uşaqlar. Bugün biz yeni 6-cı sinif dərsinin ilk dərsini keçəcək. Gördüyünüz kimi burada müraciətlər verilib. Bizim dərsimiz reading oxuma, vocabulary lüğət, grammar qaydalar, listening dinləmə və writing yazı dərslərindən keçəcək hər bir bölməmiz. Hər bir bölməmizdə film izləyəcəyik, review, təkrar və story time. Nağıl, hekayə zamanı olacaq. İndi isə gəlin uzatmadan çox maraqlı feelings hisslər dərsində keçək. Uşaqlar, walk and talk to your classmates. Find someone who. Gəzin və sinif yoldaşlarınızla söhbət edin. Kim hansı hisslər keçirir? Bunun üçün biz bu sözlərdən suallar düzəltməliyik. Mən isə suallar düzəltmişəm. Does chocolate make you happy? Şokolad səni xoşbəxt edin. Mənim fikrimcə, şokolad məni xoşbəxt etmir. Are you afraid of scary movies? Sən qorxu filmlərdən qorxursan? Mən qorxuram. Are TV programs boring for you? TV programlar səni sıxıcı gəlir. Mənə sıxıcı gəlir. Are you always hungry in the morning? Sən həmişə səhərləri ac olursan? Mən həmişə səhərləri ac oluram. Are spiders frightened? Hörümçəklər qorxuludur. Məncə qorxuludur. Do you get tired after long walks? Uzun gəzintidən sonra yorulursan? Mən yoruluram uşaqlar. İndi isə gəlin ikinci tapşırığımıza keçək. İkinci tapşırığımız. Look at station below. How do you think the people feel? Why? Deyə şəkillərə baxın və insanların vəziyyətini izah edin. Baxaq və niyə bu hisslər keçirirlər? Jack is watching a scary movie. Görürük ki, Jack qorxur, çünki qorxulu filmə baxır. Scary movie. İndi ona görə də biz bura, bu da əsasən deyirik ki, Jack is frightening now because he is watching a scary movie. Jack qorxur, çünki o qorxulu filmə baxır. İkinci də heç şəklə baxmadan onlar çox yorğun olduğunu görürük. Nick və Rose çox yorğundular, çünki uzun iş gündən sonra evdədirlər. Nick and Rose are tired because they are at home after a long working day. Görür ki, Richard çox mutlu, çox happy-dir. Çünki onun yerində kim olsaydı, xoşbəxt olardı. Çünki onun təzə kompüteri var. Richard is happy because he has new computer. İndi isə gəlin, üçüncü tapşırığımıza keçək. Read the form messages and answer the questions. Form mesajlarını oxuyaraq, suallara cavab verin. Choose A, B or C. Seçin A, B yoxsa C. İndi isə gəlin, baxaq. Mətnimizi tərcümə eləyək. Great, Ella. I was at my grandparents' house in the village. Çətdə babamın evində idim. I have 7 cousins. Mənim 7 əmioğlum var. Uşaqlar, əmioğlum deyəndə biz onun əmioğlarının türklər kuzeni deyilik. Yəni, əmioğları da dayı uşaqlar da, bibi uşaqlar da, xal uşaqlar hamısı gedir, ümumi ütündür. Mən burada sizin üçün əmioğlar deyəcəm. All of my 7 cousins were there. Bütün əmioğlarım burada idi. It is interesting that people can have different feelings on the same day. Maraqlıdır ki, insanlar eyni gündə müxtəlif hisslər keçirə bilirlər. On Saturday, in the morning, we were happy to see all our cousins together. 6-cı gün səhər biz xoşbəxt idik, çünki bütün əmioğullarımız birlikdə idi. We were after long walks in the forest. Meşədə uzun gəzintidən sonra we were tired. Biz çox yorulmuşduq. We were also frightened because there was a bear in the forest. Biz çox qorxmuşduq. Çünki ayı görmüşdük. Meşədə ayı görmüşdük. It was very scary. O çox qorxulu idi. Our grandfathers was also with. Babamız da bizimlə idi. He wasn't afraid of the bear. O aydan qorxmurdu. He says, baby bears aren't very dangerous. O deyirdi ki, balaca ayılar qorxulu deyil. On Sunday, 6-cı gün, we all were at home all day long. Bütün günü evdə idik. İndi isə gəlin, növbəti mətnimizi oxuyaq.
Bunu bu arada Ümit göndermişti. Hardan bildim? From Ümit. Ümit'ten gönderilmişti. Varyant hansıydı? ABC'den. Bunu da okuyordun sonra mühendisliği. It was nice. Güzel idi. I was on a trip with my sister and best friend on Saturday. Ben parkta bacım ve en yaxşı dostumla seyahatdeydim. We were in the park for an hour. Biz parkta bir saat kaldık. My sister was bored because she doesn't like walking in the park. Benim bacım sıkılırdı çünkü o gezmeyi sevmirdi. Parkta gezmeyi sevmirdi. I was surprised to see Nelly there. Ben Nelly'yi burada görəndə təəccübləndim, şaşırdım. She is my classmate. O mənim sinif yoldaşımdır. She doesn't like going out much. O çöldə gezməyi sevmir. But on Saturday she was in the park with her cousins. Amma 6-cı gün o əm uşaqları ilə parkda idi. I was happy. Mən xoşbəxt idim. Because it was sunny. Çünki hava günəşli idi. I love hot weather. Mən isti havanı çox sevirəm. On Sunday, bazar günü, I was with my family all day long. Bazar günü, bütün günü ailəmin yanında idim. Biz burada, uşaqlar burada, təbii ki, yəqin ki, belə form mesajı olub ki, sizin həftə sonunuz necə keçib? How was your weekend? Yəni, cavabımız A variantı olacaq. How was your summer holiday? Sənin yay tətilinizi keçib barədə soruşmurdular. How do you feel? Özünü necə hissedirsən barədə də soruşmurdular. İnsə, biz oxuduğumuz mətnləri əsasən cümlələrin doğru və yanlış olduğunu deyəcəyik. Read the text again. Mətnləri yenidən oxuyun. Are the sentences true or false? Cümlələr doğru yoxsa yanlışdır. İnsə, gəlin oxuyaq. Ümit wasn't at his home on Saturday. Ümit 6-cı gün evdə deyil. Həqiqətən evdə deyildi, meşədə idi. Ümit and his cousins were not afraid of the bear. Ümit və əmi uşaqları qorxmurdular. Aydan qorxmurdular. Amma əslində yanlışdır. Baxın burada. We were also frightened because there was a bear in the forest. Biz çox qorxmuşduq. Çünki meşədə ayı görmüşdük. Yəni qorxmuşlar deməkdir. Üçüncüdə Ümit's grandfather wasn't in the forest with his grandchildren. Ümidin babası nəvələri ilə bir yerdə deyil. Əslində bir yerdə idi. Çünki our grandfathers was also with us. Çünki babamız da bütün günü bizimlə idi. İndi isə keçirik Sofiyanın mətninə, burdakı mətninə. Sofia and her cousins were in the park. Sofia və onun əm uşaqları parkda idi. Amma əslində yanlışdır. Çünki Nellin və əm uşaqları parkdaydı. Sofia isə parkda badısı və ən yaxşı dostu ilə səyahətdə idi. Burada Nelly and Sofia started together. Nelly və Sofia bir yerdə təhsil alırlar. She is my classmate deyirdi. Burada orada she is, yəni o deyəndə Nelly'nin nəzərdə durdu. Yəni o ikisi sinif yoldaşlarsa, məntiqlə düşünsək, bərabər təhsil alırlar. Nelly often goes to the park. Nelly parkda tez-tez gəzirdi. Əslində yanlışdır. She doesn't like going out much. O, parkda gəzməyi çox sevmirdi. Çünki uşaqlar, əgərlər çox sevsəydi, Sofia Nelly'ni görəndə təəccüblənməzdi. İndi isə 5-cidə mənim kameramanım dövrəyə girəcək. Mən ondan sualları soruşacağım. Aha, do you like spending time with your friends? Why? Sən dostlarınla vaxt keçirməyi sevirsən, niyə? Yes, I like spending time with my friends because spending time with friends is very interesting. Okay. How often do you walk in the open air? Açıq havada tez-tez mi gəzirsən? Yes, very often. What kind of things make you happy, sad, frightened? Making videos, English videos with my girls make me happy. Eating chocolate make me sad. I am not afraid of nothing. İndi isə altın tapşırığa keçək. Altın tapşırıqda mən birinci ondan soruşacağım, sonra isə o mənə soruşacaq. Çünki rolları dəyişdirir. Aha, birinci məsələ soruşumda. Buyur. Where were you yesterday? Translate into Azerbaijan. Dünən harada idin? Yeah, I was at my sister's wedding party.
Who were you with? Sen kiminleydin? With my girls, with my family, with my friends, with all our relatives. How was your day? Wonderful. Lütfen beni özürsün. Where were you yesterday? I am at my aunt's wedding party. Mm-hmm. Who were you with? My family and relatives. How was your day? It is very perfect. Very perfect, very amazing. Okay. Uşaklar, indiyse gelin. Biz yeni sözlerin yarışmasına gidip bayağıdan bunu gözlerim. Burada biz kameramanım benle bunları soracak. Ben de ise bu ders dahilinde o sözler tapacağım. Mm-hmm. Sen buyur soruş, ben de tap. All. All uşaklar bütün demekti. İndi bakın all hem burada işlenip hem burada işlenip hem de burada işlenip. Doğrudur. Bütün kitaplar. All books. Bütün sınıf. All class. Bütün müellimler. All teachers. Good. Feelings. Hisler. Uşaklar feelings dersimizin mevzusudur. Hisler. Ve Smalik'ten de gördük ki hisler. Hı-hı. Hansı hisler vardır? Korkuluk. Hoşbakt, sad, ad olmak, hungry feelings. Okay, good. Növbəti söz, same. Eyni, uşaqlar same gözümdəki burada olacaq. Same deyik, eyni. Eyni kitab. Same book. Eyni mətin. Same text. Text. Eyni maşın. Same car. Good. Tired. Tired, yorğun. Hı-hı. Yəni o, burada tired həm burada işlənib bir dəqiqə diye zəmindi. Sen o cümlede yazmıştın. Tapşırıkta. Tayet, tayet. Bir de gecezdün. Tayet. Burada yorgun idik. Olsa. Tayet tamamladı. Tayet, tayet gözüm deyge. Gözlüğü. Abi. Burada çünkü we have to sleep. Burada bu yerlerde olacak. Aha doğrudur. Yakınlaşırsan. Ve in the forest. Tapamadım ki. Resimleştim. Morning, we were happy in the forest, but tired. Yes. Nihayet. Yorgun olmak. Ben yorgun değilim. I'm not tired. Mm-hmm. Müellime yorgundur. Teacher is tired. Tired. Frightened. Frightened, korkulu. Metinde tab. Demekti. Korkmuş. Korku, korkmuş. Frightened. Mm-hmm. Frightened. Uşaklar frightened. Doğrudur. Korkmuş insan. Frightened people. Mm-hmm. Scary. Scary de korkulu demekti. Scary. Korkulu film. Scary film. Korkulu ders. Scary lesson. Dersin korkulu sayılmadır değil mi? To be afraid of. Afraid of. Uşaklar siz hep bir şey verdiniz. Gördünüz ki biz burada korkulu sözünün muhtelif formalarını gördük. Siz gelecekte IELTS imtihanı verseniz orada size metin verecekler ve diyecekler ki bu sözün sinonimlerini yazın. Bu metinde neçesi, korkmak sözünün neçesi sinonim işlemi? Üç, frightened, scary ve afraid of. Afraid of. Demek ki ben korkulu filmlerden korkuram. I am afraid of the films. Scary. Scary movies. Scary movies. Okay, good job. Dangerous. Dangerous, tehlikeli. Aha, mm-hmm. Burada gözünün onun yerin biri. Tehlikeli. Tehlikeli. Hiç öyle. Şehir. Dangerous city. Tehlikeli. Tehlikeli film. Dangerous film. Tehlikeli haber. Dangerous news. Good job. Trip. Trip, seyahat. Aha, burada bakın iki cümle dili. Trip, okay. Maraklı seyahat. Interesting trip. Darıktırıcı seyahat. Boring trip. Trip. Awe. Awe saat mənasında. Bizim saat. Ben bu awe'ni ilk defa okuyanda elə bildim ki bizim mənasında da. Aslında o awe saat. Aa, bizim mənasında. Sözün əvvəlinə e hərfi işlənib. Awe. Saat. Sonra. Hansı söz kaldı? Bored. To be bored. To be bored. Sıxılmaq. Bir dəqiqə burada olacaq. Bored. Sıxılırdı çünkü parkda gezməyi sevmirdim. Növbəti söz. Surprise. To be surprised. Surprise, təcrüblənmək deməkdir. Neyliyin göründə təcrübləndi, çünki neyli gəzmək istəmirdi. Çölü çox sıxmırdım. Out. Elə out buradadır bu cümlədədir. Çöl deməkdir. Situation. Situation. Vəziyyət. Vəziyyət. O söz dilimi örgəşdirənə qədər mənim cümlədəyim. Say goodbye. Goodbye, children.
İzlediğiniz için teşekkür ederim. Yarın derslerde görüşene dek.